Bu nə səbəbdən qəhrəman olan bacaran bilirlər bu? Danışan yəsidir bu. Nə bilim mən nə olub? Nə olub da? Qalmışam girir ha. Yavaş bir dəyəm. Gəl görək nə olub? Nə baş verir içəridə? İçəridə nə baş gedib kuratora deyirsən ki, şikayət edirsən. O Şirvanı sən kuratorusan deyir ki, ged məhkəməyə deyir. Ha deyirəm mən ölümcül acdıq asın keçirmək istəyirəm. Siz girincə qoymusunuz məndə. Ha belə şey olar ha. Sadəqət qəhrəman olan mənim. Obyektim alıb əlindən. Əri düş. İndi Şirvan şəhəri icra başçısıydı. Xalqın qanını içən kim olacaq? Millətə zülüm eləyən. Bəs nə oldu? Burada gəldi sənə deyirlər. Burada nə bilir, hamıya şablon sözlər deyirlər. Baxan var ki, kim kimlə şikayət eləyir? Baxır ki, belə girişlidir, belə yəsizlidir. Ölkədə öz başınalıqdır ki. Dayaqsiz nə deyiriz onlar? Kimə deyirəm? Dedim, gedirəm, acılıq aksiyası keçirəcəm. Özümü öldürəcəm, nə qarım ki? Ölümdən, özü öldürmədən başqa çarəsi yoxdur. Yəsizlik baş alıb gedir. Belə şey olar. Heç kəs qulaq asmır şikayətə. Bax, yəni burada prezident aparatında sənə dedilər. Dedilər ki, get nə istəyirsən. Dedim nənəm yoxsa... dayı, sən də ki, onlardan betər olmuşsan. Gəs onlarla bir işləyirsən sən. Kimlə görüşdün? Ha? Kimlə görüşdün? Nəsən kim? Heç kəsdən. Kimlə görüşmək olar ki, dörd divar arası raşotkadır. Nə görüş? Telefonla danışdım Vəfadar müəllimlə. Aha. Fuad Ələsgərovla da zəng elədim, dedilər qəbul günüdür. Beləcə də məhkəmələrdə girinc qoymayın. Obyektim əlimdən alıb. Qalmışam girinc. Hara yazırsan xeyri yoxdur. Abi, prokuror deyir ki, sədaqət nazir kimi adamdır, mən onun qərarına cinayət işi aça bilmərəm. Nətər yəni ki? Kimdir ki o? Ölkə prezidentidir bu. Yoxsa ölkə prezidentinə qarşı çıxan adamdır, cəmaati qaldırır prezidentə qarşı. Olmaz axı belə şey. Sədaqət Qəhrəmanova hal-hazırda harda? Ailə qaydın uşaq problemləri üzrə şeydə işləyir, bilmirəm. İndi nə ilə məşğuldur, nə işlə məşğuldur? Bunlar giriz qoyublar cəmaata, belə şey olar, belə özbaşınalıq olar. Gürüncdüydür Quran haqqı, belən ki, nə bilim ha. Mən buradan çəkirsiz çəkin, mən prezidentə səslənirəm. Son qoşunlar da belə şeylərə. Özünüzü təqdim edərdiniz. Əliyevizə Fəxrəddin oğlu, Şirvan şəhərində yaşayıram, mənim... Problemim həmişə danışmışam, demişəm də, prezidentə də müraciət eləmişəm, hamıya da müraciət eləmişəm mənim problemlərimlə bağlı. Baxan yoxdur, Sədaqət Qəhrəmanov və onun əri mənim alıb şikayətlərimin qarşısını. Problemimiz nədir? Qısa və əsas. Təzyiqlər elirlər mənə, qalmışam girinc. Mənim obyektimi alıblar əlimdən, çörək seyxidir. Prezidentin fərmanı o vaxt tikilib. Neçənci ildə? 2003-cü ildə. Sonra onu alıblar əlimdən. Qaçqınlar, şəhid ailələri, onlar hamısı oradan dolanırdılar. Aldılar, saxtalaşdırdılar sənədləri. İndi də obyekti də alıblar öz əlimdən tikdiyim. Hələ mənə oturublar, şey, pul da kəstiriblər öz adıma. O pulu da tapıb borc xərcləyib, borcun içində batıram. Ödəmişəm. Təzədən MMC borc kəstiriblər. MMC-dən mən çıxmışam. İndi 306-nın ikisi ilə məni ona cəlb elətdirirlər. Hə, mən çıxmışam, MMC-də fəaliyyət göstərmir. Nətər cəlb elətdirirsən ki mən? Yalançı şahid ifadələri var. Şahidlər, yalançılar, hamısı adamın üzünə durur orada. Şahid gəlir məhkəmədə icra məmuru. Gəlir, deyir ki, mən heç nə bilmirəm, şahid kimi gəlir. Hakim ona deyir ki, sən nə heç nə bilmirsən? Üç vərəqli ifadə vermirsən, sən istintaq idarəsində. İstintaq idarəsinin, Ədliyyə Nazirliyinin istintaq idarəsi var, onların fırıldağıdanmısı. Sonra icra məmurlardır. İcra məmurunun rəisi deyir ki, Sədaqət Qəhrəmanov başım bir dənə belə eləsə, mənim mələdir. Onların toruna salın, mənə girinc qoyub. Ha, belə yəsizlikdir, öz başınalıqdır, belə şey olar. Haqqında danışdığınız xanım kimdir? Ailə qadın uşaqları problemləri üzrə komitədə sədrin müavinidir. Girinc qoyublar cəmaatı. Əri də ki, xəstə düşüb küçələrə ancaq girinc qoyub cəmaatı. Onu ona vurur, bunu buna. Məndən ötürü nə qədər adamlar şikayətlər eləyiblər. O cəmaatı qaldırırlar ayağa da, belə şey olar. Ha, belə yəsizlik olar. Problemimizlə bağlı kimə müraciət etmişsiniz? Ayda kimə eləməmişəm? Kimə? Sayın zəhmət olmasa, müraciət etmişsiniz orqanlarına. Prezidentə, Mehriban xanıma, Leylaya, sonra Fuad Ələsgərovadır, nə bilim, Milli Məclisin bütün deputatlarınadır, bütün səfirliklərədir, nə bilim, bütün burada oturan otaqlarda oturanların hamısına da, bütün qurumlara da, bu Baseynadan zaten başqa hər yerə. Rəsmi müraciət olunub? Rəsmi, mindən də məktubu var. Eyni, məhkəmə nəmlərlə biz müdaxilə eləmirik. Nə, beləncə. Yalandan eyni şablon sözlər. Hal-hazırda prezident aparatına müraciət etdiniz. Bəli. Nə görüşdünüz, nə deyildiniz? Vəfadar müəllim var, kurator. Dedim, o da dedi ki, mən niyə sənə yoxdur, özün bilərsən. Dedim, mən gedirəm onda ölümcül acdığı aksiyası keçirtmə. Dedi, özün bilərsən, ged istəyirsən, özü öldür. Yəni, konkret o deyək, ged özünü öldür, amma biz... Deyir deyəndə belə çıxır da, yəni ki, mənliyidir, o işlər.
Dedim siz kuratorsunuz da, mən indi gedirəm. Bax, mən prezidentə də yazdım, qol çəkdim, qoydum ki, mən gedirəm öğlənə kimi aclıq aksiyası keçirdirəcəm. Vəssalam. Bütün işləri siyasiləşdirirlər. Düşüb bu adam. Bu adam düşüb. Başım çıxmır. Nədən ötürü? Milyardı milyonu var. 10-15 mindən ötürü cəmaatın evini yıxmaq istəyir. İstəyir ki, cəmaat qalsın hökumətə qarşı, dövlətə qarşı. Bu adamın cəmaatı qaldırır ayağa. Bu damət var, bu geyin əri. Nə bilim, onun qardaşı nağıdır. 70 yaşı var laboratoriya müdürü işləyir. Düşüb küçələrə. Cəmaatı qaldırırlar prezidentə qarşı, nə ölkəyə qarşı. Belə şey olmaz axı. Yiyəsizlikdir, baxan da yoxdur. Gələb baxılsın bu işlərə. Bir baxılmasa nə olacaq? Onsa düşmür ki, aşağıdan düşmüşsünüz. Birinci dəfə deyil, 10 dəfə deyil, o səhvə. Çıxış yolunu nədə görürsünüz? Kimə və hara müraciət etməlisiniz? Çıxış yolu. Yəni son çıxış yolu. Son çıxış yolu burada belədir ki, ölkədə qaçmaq lazımdır, o çıxış yola da zapret qoyublar, stop qoyublar. Çıxış yolu var, çıxış yolu heç nə. Çıxış yolu yoxdur. Çünki prezidentə səs getmir. Prezidentə səs gedib çatmır. Bəlkə də çoxdur xəbəri var. Acı mənə elə gəlir ki, çatmır. Çatçı da elə şey olmazdı. Bu Sədaqət Qəhrəmanova at oynadı. Bilirsən nələrdir? Xalqı qaldırır prezidentə qarşı. Nə bilim, bilmirəm bu birinci xanımdır, ən yekə xanımdır. Nə xanımdır ki bu? Cəmaati prezidentə qarşı qaldırır. Elə şey olar. Onlar iş görməsinə, cəmaati qaldırmaq istəyirlər. Bunlar cəmaatin başından basırlar. A, belə şey olur, dövlətçiliyə qarşı çıxırlar bunlar hamısı. Zaxta kimi müraciət eləmədiyiniz hansı orqan qalıbdır? Ümumiyyətlə, sayın da bir dənə onları, çünki canlı yayında... Müraciət eləmədiyim də bu başıya nazar qalıb, bu ağac dibləri qalıb. Mən hər yerə müraciət eləmişəm, deyirəm, nəyəsə yazam ki, Elmira xanıma müraciət eləmişəm. Mən Sovetin qalqlarının hamısına müraciət eləmişəm. Bunlar Sovetlər qalıb, cəmat Sovet ideologiyasından yaşayırlar, cəmatı kömək eləmək istəmirlər. Yol dağısınlar ki, gənclər gəlsin, prezidentin ətrafında birləşsin, kömək eləsin. Bu Sovetin qalqları geçsin ona da, bəsdir da. 80 yaşında gəlib oturub orada, bu yatmaqdan başqa nə biləcək ki? Cəmata nə kömək eləyəcək ki bu? Məsələ budur, bunun çıxış yolu ölümdür. Gələk özümüzü öldürək, ona da imkan vermirlər. Mən xaricdat da eləmirəm, mən gəlmişəm bura ki, getdim da, gedirəm. Gedirəm, sonuncu müraciətimi elədim, gedirəm mən özümü öldürməyə, nə bilim, gedim, aclıq aksiyası keçirəcəm ölənə kimi. Belə şey olar, şərəfsiz yaşamağa mən rədd eləyirəm. Nədir, kimsən sən gəlin mənim haqqımı tartalayırsan ki? Mən şərəfsiz qabağında əyilməmişəm, əyiləndə deyirəm, mən tüpürüm belə yaşayışa. Dəyəni qızlarım. Yox, dinlədim, gəlmədim də. Nə? Bu gəlmədim, gəlmədim. Bu qədər bu qədər çək edəm. Tabaq, o dedən səhət edəm. Həsən. Yox, gelir. O, sən qalan mı? Sədr müavinim. Hicran
Deyirsiz. Yaxşı bir işlə almadım ben. Danışır mı? Yok, hemen şey var. Dağıldım, niye çoğu odak, ben gün çıksaydı kaldım. Ya da dayandırdım.